Demensiyadan əziyyət çəkən itkin düşmüş insanlara kömək etmək üçün Bluetooth bilərziklər yaradılıb. Avon və Somerset polis ailələrə pulsuz qolbaqlar təklif edib. Bu bantlar istifadəçinin məlumatlarını skan vasitəsilə ötürə bilir. Qolbaqlar Bluetooth texnologiyasından istifadə edəcək və Apple AirTags-a bənzər yaxınlıqdakı telefonlara qoşulacaq. Nəticədə onların yeri qeydə alınır və bu polisə itkin düşən insanı izləməyə imkan verir. GPS cihazlarından fərqli olaraq Bluetooth qolbaqlarının batareyaya gücü 3 il davam edəcək. Bu üsul cəmiyyətin həssas üzvlərini qorumağa kömək edir, deyə mütəxəssislər bildirib. Qeyd edək ki, yeni Bluetooth bilərziklər noyabr ayından satışa çıxarılacaq.